Axşamınız xeyir gənclər. Özünü can hesab edən hər kəs, hər vaxtınız xeyir olsun. Bəzən hər hansısa bir iş görülür və bu iş diqqəti çox çəkir və bəzən diqqəti çəkməklə qalmır, hətta mükafatlandırılır. Şəfiqə ötən həftə şəhərimizdə həyata keçirilən Fəal Gənc 2014 mükafatını nəzərdə tutur. Elə mükafatın qalibləri və təhsillərindən bəziləri bu gün bizimlə həmsöhbət olacaq. Beləliklə qonaqlarımızı təqdim edək. Qonaqlarımız Kəpəz televiziyasında fəaliyyət göstərən Rəhman Fürqətoğlu, ilin ən aktiv fəal rejissoru seçilibdir və rəssam Məhər Məhərrəmov. Və təbii ki, mükafatın təsislərindən olan Odlar Yurdu Gənclər İctimai Birliyinin mətbuat katibi Əminə Kazımlı. Hoş gəlmisiniz. Hoş gördük hər birinizi. Mən ümumiyyətlə bu tədbirdə biz Hüseyin də mən də iştirak etdik. DJ-miz Turab durdu, DJ-li edirdi. Yenə gəncləri sevindirdi öz əyləncəli miksləriydi. Və mən birbaşa olaraq mən çox diqqətimi çəkən bu böyük tədbirin ideyası necə yarandı? İlk təşəbbüs kim tərəfindən gəldi? Yəni təşkilatçı Əminədir. Ondan istərdim bizə bu haqda biraz məlumat versin. Öncəliklə mən də sizləri və bizi ekran başından izləyən bütün gənclərimizi salamlayıram. İdeya ortaya çıxması ümumilikdə belə deyək də bu əslində sadəcə hər kəsin fikri söylənirdi. Daha sonra daha geniş şəkildə, geniş bir belə deyək profildə həyata keçirilməsini planlaşdırdıq. Və bundan sonra Odlar Yurdu Gənclər İctimai Birliyinin təsisçisi sədri Nigar xanım Ələsgərova və bizim ümumilikdə Odlar Yurdun bütün könüllüləri birlikdə bu işi həyata keçirdik. Təbii ki, burada əsas belə deyək, qeyd etməli olduğumuz məsələ bu işin bütün maliyyə dəstəyini həyata keçirən Gəncə Şəhər İcra Hakimiyyəti oldu. Gəncə Şəhər İcra Hakimiyyətinin dəstəyi Odlar Yurdu Gənclər İctimai Birliyinin təşkilatçılığı ilə Gəncədə ilk dəfə olaraq Fəal Gənc 2014 mükafatı həyata keçirildi. Həqiqətən də çox böyük və əyləncəli bir şey oldu. Yəni, gəncə üçün həqiqətən bu çox böyük bir tədbir idi və yəni, insanların qiymindən tutmuş xüsusi hazırlığına qədər yəni, qapıda qarşılama hamısı həqiqətən çox gözəl şəkildə təşkil olunmuşdu. Nəzərə alsaq ki, bu ilk Gəncədə ilkdir və özünün də təsis olunduğu yanvar ayının 19-unda təsis olunub və fevral ayının 2-sində biliriz ki, təqdimat mərasimi keçirildi. İlk dəfə həyata keçirilən bu mükafatın qalibləri istəyirəm danışsın. Ümumiyyətlə, Fəal Gənc 2014-ün qalibi olmaq necə bir istəyir? Başlayıq Məhərdən. Mən də bütün hər kəs salamlayıram buradan. Çox böyük bir hiss idi orada seçilmək. İnsanın fəaliyyətə qədər qiymətləndirilirsə, bu onun üçün daha da uğur hesab edilir. Gələcək işlərində daha da fəal çalışmağını artıq üzərimizə bir yük hesab edirik ki, artıq biz seçildik, qiymətləndirdiksə fəaliyyətimiz. Və daha da bundan da daha uğurlu işlər görməliyik ki, yenə hər il o mükafatı elə bir layiq görülək. Təbii ki, mükafat almaq ona layiq görülürsünüzsə, bu demək deyil ki, dayanmaq lazımdır. Təbii ki, bu özü bir motivə edici bir meyardır ki, gələcəkdə fəaliyyətlərini genişləndirəsən və daha böyük uğurlar qazanasan. Rəhman, buyur, sən danış. Təşəkkür edirəm, hər kəs salamlayıram. Mən də o mükafatı qazandığım üçün həqiqətən çox sevincliydim. Həm də bir fəxir verici hiss idi. Çünki ölkədə gənclərə ayrılan diqqətdən çox məmnunuq və bugünkü gündə bu mükafatlanmanın olması elə ona bariz nümunədir. Mən 2013-cü ildə belə deyək ki, gördüyüm işlər qiymətləndirildi və mükafatlandırdılar. Hər kəsə təşəkkür edirəm. Biz sizə təşəkkür edirik əslində və Rəhman, sizin produksiyanız var və bir rejissor kimi fəaliyyətini mən yaxından izləyirəm. Və 2013-cü ildə göstərdiyim bu fəaliyyətlər təbii ki, qiymətləndirildi. Mən istəyərdim, tamaşaçılar səni daha yaxından tanısın bir rejissor kimi. Nə kimi fəaliyyətlərin var idi? 2013-cü ildə mən 5 klip ərsəyə gətirmişəm. Biri Bakı şəhərində çəkilib, qalanları Gəncə şəhərində çəkilib. Amma bunların demək olar ki, klipin əksəriyyəti paytaxt kanallarının çoxsunda da efirə yayınlanıbdır. Və uğurlarımız belə deyək ki, bol olub. Gördüyünüz montaj işləri, yəni klipi çəkirsiniz, rejissor kimi fəaliyyət göstərirsiniz və daha sonra həmin çəkdiyinizi montaj da edirsiniz və ikisi də sizin əlinizdən çıxdığına görə həqiqətən bəzən görürük. Bunun özü də məncə böyük bir üstünlükdür, çünki ikisi də sizə məxsus olduqda, yəni ideyanı canlandırırsınız və daha sonra da onu özünüz düzəldirsiniz. Mən bir söz deyim də, mən çəkiliş eləyən zaman beynimdə montajın proyektini qururam və
ve o daha çox dediğim kömək eləyir. Sizin montaj işlərinizlə də yaxından tanışıq. Belə ki, hər zaman verişdə yayınladığımız süjetlər, yəni bəziləri sizə məxsusdur montajları. Bu da sizə çox gözəl alınır, yəni iki tərəfli bir istedad. Və əslində belə baxanda, yəni 12 qalib var idi. Bizdə çox heyf ki, iki nəfər hal-hazırda bizimlə həm söhbətdir. Amma belə baxsaq sizin, yəni... Gördüyünüz iş bir-birinə hardasa da yaxındır. İkisi də fantaziya tələb edir. İkisi də yəni incəsənət sahəsindədir. Rəssam bir şey gözündə canlandırır və çəkir. Rejissor isə yəni onu çəkir amma fırçayla yox, kamerayla. Yəni hardasa da bir-birinə yaxın sənətlərdir mən deyərdim. Siz bu haqda nə deyərdiniz? Düz vurğuladınız. Yəni bunlar yaradıcı xüsusi qabiliyyətə şamil olunur hər ikisi də. Ümumiyyətlə, fəaliyyətləriniz, nə kimi fəaliyyətləriniz olub, sərgiləriniz olub mu və harda olub, Gəncə şəhərində mi? Ümumiyyətlə, bu haqda danışardım. Demək olar, sərgilərdə, dövlət əhəmiyyətli sərgilərdə artıq 30-dan çox dövlət beynəlxalq sərgilərdə iştirak eləmişəm. Onlardan beynəlxalq sərgiləri, 5 beynəlxalq sərgidə iştirak eləmişəm. Hər birində də yenə təltif olunmuşam, fərqli fərmanlarla, hədiyələrlə mükafatlandırılmışam. Əsasən əl işlərim şüşə üzərində çəkirəm, vitraj üslubunda işlərim şüşə üzərində işlənir. Nəinki Azərbaycanda, hətta Leningradda, Moskvada, Şvitsariyada da sərgilənib dəstədlərim. Hal-hazırda iki fərdi sərgini Azərbaycanda keçirmişəm, onlardan biri xəyallar gerçəkləşir, digəri isə 7 gözəl həftəsi adlandırmışdım. Bu da dair şairimiz Nizami Gəncəvinin 4-cü paymasını həsr etmişdim. Bakı şəhərində bu dərsiyə gəlmişdi. Üçüncü sərgim isə Xəmsə adlanır. Burada isə qərara gəlmişəm ki, artıq Nizami Gəncəvinin 5 poemasına aid illüstrasiyalar çəkəm 40 ədəd. Hamısı şüşə üzərində və Azərbaycanda ilk olaraq şüşə üzərində vitraj sərgisini keçirdəm. Çox gözəl. Əslində, çox yaxşı haldır ki, bir rəssam olaraq Gəncənin dahisi Nizami Gəncəvinin əsərlərinə aid edirsən əsərlərini və bu istiqamətə daha çox yönəlirsən. Bu isə təbii ki, rəsm olaraq, rəsm şəklində Azərbaycan tarixinin, Azərbaycan mədəniyyətinin yəni, nümayiş olması üçün çox gözəl nümunələrdir. Mən istərdim DJ Team-in də təəssüratlarını öyrənək, o da partiyada iştirak etmişdi. Mənim tədbirlə bağlı təəssüratlarım çox yaxşı idi. Çünki təşkilatçılıq çox yüksək səviyyədə oldu. Qabaqcadan biz tədbir başlamışdım, 2 saat qabaq getmişdi ora. Mənim özüm də orada iştirak edirdim. Yəni, Odlar Yurdu Gənclər İstimai Birliyinin üzvləri çox ciddi, həyəcanlı və gərgin şəkildə hazırlaşırdılar. Hər şeyi detaylı şəkildə yoxladılar, nəzarət elədilər və gedişat da məncə çox yaxşı oldu, təltifləmə də yaxşı oldu. Düzdür, bu Gəncədə birinci idi gənclər üzrə belə müsabiqənin elan edilməsi və onların mükafatlandırması. İnşallah, ümid edirəm, bu davamlı olar. Tədbir haqqında təəssüratlarım çox yaxşı oldu. Həm rəsmi isə yaxşı keçdi, maraqlı oldu, həm qeyri-rəsmi isə maraqlı oldu. Mənim təəssüratlarım belə. Çox xoşuma gəldi tədbir. Gənclər, yəni, bir şey də qeyd edim. Orada iştirak edən bütün gənclər bizim deyəcəyimizdən xüsusilə razı qalmışdılar. Əlbəttə, elə olmalı idi. Bizim qaliblərin hər ikisinin haqqında məlumat danışdınız onlara öz fəaliyyətləri barəsində. Ümumiyyətlə, fəal gəncin mükafatlandırmasında əsas olan xüsusi bir bədir. Yəni, eyni sfera sadəcə ictimai həyat üzərində, ictimai tədbirlərdə fəallıq göstərən gəncləri seçməliyik. Gəncədə müxtəlif sahələrdə rejissorluq, rəssamlıq, mükafatlanmalar içərisində sosial mediada daha çox aktiv olanlar, həkimdə, fotoqrafda var idi. Yəni, ümumiyyətlə, fəal gənc mükafatı sırf ictimai fəaliyyətə yönəlməyib. Öz sahəsində, istənilən bir öz sahəsində gəncənin adını, öz işində kifayət qədər uğur əldə etmiş hər bir gənc artıq növbəti illərdə fəal gənc mükafatına layiq görülə biləcək. Bəs seçim mərhələsi necə aparılırdı? Yəni, hansı vacib amillər, vacib kriteriyalar əsas götürülürdü? Öncəliklə qeyd edim ki, fəal gənc mükafatının, yəni start verildiyi tarixdən ta seçim olan tarixə kimi bütün belə deyək, mərhələlər mediada, Odlar Yurdu Gənclər İctimai Birliyinin özünün səhifəsində, Azərbaycandan çox izlənilən qruplarda mütəmadi olaraq proseslər barəsində məlumatlar verilirdi. Seçim mərhələsi necə oldu? Öncədən yaradılmış 4 nəfər belə deyək, müsiflər heyəti
Məhz həmin gənclər arasında bu 162 nəfərdə birlikdə yığıldılar, təhlil etdilər. Əminə qeyd elədi ki, prosedur, seçim proseduru necə gedir və sivlər necə qəbul edirlər. Məsəl üçün, sən necə müraciət elədin ora? Bu proses necə oldu? Yəni, mən sosial şəbəkələrin birində gördüm ki, elan olunmuşdur ki, fəal gənc 2014 seçiləcək və mükafatlandırılacaqdır. Orada belə yazılmışdır ki, öz qabiliyyətinizə, öz nailiyyətlərinizə güvənirsinizsə, müraciət edin. Və mən də düşündüm ki, gördüyüm bu fəaliyyətlər sayəsində özüm belə layiq kimi gördüm və həmin CV formasını doldurub onların qeyd etdiyi e-mail ünvanına göndərdim. Çox yaxşı. Əslində bu qədər paylaşılmağına və səs-küyə səbəb olmağına baxmayaraq mənim bu mükafatlandırmadan hər kəsdən biraz daha geç xəbərim olmuşdu. Yəni əslində bunun özü də hardasa yaxşı bir şey deyil, çünki bəlkə də yəni dəfələrlə görmüşəm, amma fikir verməmişəm ki, bu nədir, yəni nə olan şeydir. Amma ümumiyyətlə mən bütün prosesdən daha sonra xəbərim oldu. Yəni yazılan bu haqda yazılan məqalələr, ümumiyyətlə müsahibələr hamısını digər televiziyalarda da bu haqda məlumatları gördü, yəni xəbərlərdə göstərdilər. Elə biz də bayaq da qeyd etdiyim kimi gündən günə kollektiv olaraq, yəni DJ Hüseyn və mən orada iştirak etdik və o haqda bir sürət hazırladıq. Yəqin ki, bizi hal-hazırda izləyən gənc tamaşaçıların bu haqda məlumatları bəlkə də olmayıb, bəlkə də izləmə şansı əldə etməyiblər. Onda onlar da izləsinlər və mükafatlandırmayla tanış olsunlar. Fevral 2014-cü il tarixində Odlar Yurdu Gənclər İctimai Birliyinin təşəbbüsü və Gəncə Şəhər İcra Hakimiyyətinin maliyyə dəstəyi ilə Fəal Gənc 2014 mükafatlandırma mərasimi həyata keçirildi. Gəncə şəhərində ilk dəfə təşkil olunan təltif edilmə mərasimi rəsmilərin çıxışı ilə başlayaraq, daha sonra mükafatların təqdimatı və tədbir iştirakçılarının çıxışları ilə davam etdi. Çox sayılı gənclər müraciət etmişdi, onlardan 162 gənc həmin mükafatlanmada iştirak etmək üçün müsvər tərəfindən ərizələr, müraciət formalarına baxıldı və ən fəal rəssam, rejissor, fotoqraf, ictimai fəal, beynəlxalq təlimçi və s. statuslar üzrə 15 fəal gənc mükafatlandırıldı. Mükafatın təsis olunmasında əsas məqsəd fəal gənclərin yaradıcılığına stimul vermək, onları cəmiyyətə tanıtmaqdan ibarətdir. Ən fəal gənc rəssam, rejissor, fotoqraf, ictimai fəal, beynəlxalq təlimçi və digər statuslar üzrə qaliblərə fəal gənc kuboku, şəhadətnamə və qiymətli hədiyyələr təqdim edildi. Fəal Gənc 2014 mükafatı haqqında olan süjetimizdə izlədik və mən bir şey toxumaq istəyirəm ki, özüm də uşaqlıqdan rejissor olmaq istəmişəm, amma lakin klip rejissoruna fərqli olaraq kino rejissor. Kino rejissor və klip rejissoru fərqlər yəqin ki, çoxdur, Rəhman. Əlbəttə çoxdur. Demək olar ki, hər şey mərhələ-mərhələ başlayır. Mən montajdan başlamışam, həvəsim məni aparıb rejissoruğa. İnşallah, bəlkə də nə vaxtsa ola bilər ki, filmdə rejissor ola bilərəm. Ümumiyyətcə, çox maraqlı bir sahədir. Olduqca maraqlı sahədir və insan o işdə işləyərkən yorulmur. Çünki nə qədər yeni bir iş görmək istəyirsən, yeni ideyalar irəli sürmək istəyirsən ki, ən azından bu işin tanınsın və baxıcılar tərəfindən sevilsin. Ümumiyyətlə, bu qeyd elədin ki, yorulmur, əsas. Belə bir psixoloji hal var ki, insan nə qədər öz sənətini, peşəsini sevirsə, yorulmaq halları, ümumiyyətlə, deyir, vaxtım az olur, amma işlər çox olur. Yəni, bu kimi sözlər, şikayətlər olmaması onların sevilmələrindən irəli gəlir. Montaj və rejissorluq, ümumiyyətlə, montaj başqa bir bazarı tələb edir və rejissor başqa bir sənətdir ki, əslində, sənin ideyaların, düşüncələrin tam fərqli olmalıdır və hər hansı bir kinodur və yaxud da ki, klipdə olan obrazları, əgər obrazı canlandıran, yaxşı canlandıra bilmirsə, sən ona düzəliş verməlisən.
Bəs bu iki montaj və rejissor arasında fərqlər də var? Ümumiyyətcə əlaqəlidir. Məsəl üçün montajdır, montajdan anlayışı olmayan rejissor məncə çətin ola bilər. Bir dəqiqə biz tanıdığımız, bildiyimiz rejissorlar hamısı montajdan anlayışı olan insanlardır. Montajdan anlayışı olmayan insan məncə rejissoru bacarmaz. Bizim əməkdaşımız Çinarə Əlizadə rejissor fəaliyyəti göstərir, ancaq montajdan olduğu qədər də anlayışı var və məncə montajı bildiyinə görə işin üstünlüyüdür. Təbii ki, əlaqəsi olmalıdır, sözsüz elədir. Amma sən qeyd elədin ki, mərhələlər var. Birinci montajdır, sonra klip rejissoru, sonra film rejissoru. Yəni, onu deyim ki, hər montajçı rejissor ola bilmir. Onu deyirəm. Hər montajçı rejissor ola bilmir. Sadəcə olaraq, mən bu istedadı özümdə sonradan tapmışam. Bu istedadı sonradan tapmışam və fəaliyyətimlə sübut eləməyə çalışmışam ki, mən bunu bacarıram. Bu gündə yetərincə, yəni işlərim göz önündədir. Və izləyicilər tərəfindən də rəğbət kazanmışam. Həqiqətən, yəni bayaq da verişin əvvəlində də qeyd etdiyimiz kimi, əgər bir iş görülürsə də, sevilirsə də, yəni mükafatlandırılır. Elə işinizin yaxşı olmağının bariz nümunələrindəndir, elə mükafatdır, yəni başqa uğurlardır. Belə mən təşkilatçımızdan bir şey daha soruşmaq istərdim. Bayaqdan yəni mükafatdan, ümumiyyətlə mükafatın necə sevildiyi, necə yəni insanlar tərəfdən böyük marağa səbəb oldu və dəfələrlə qeyd etdik ki, Gəncədə ilkdir bu mükafat. Bəs ümumiyyətlə bu mükafatlandırmanın davamlılığı necə olacaq? Yəni yenə Odlar Yurdu tərəfindən və icra hakimiyyətinin də maliyyə dəstəyi ilə bu qeyd etdin ki, gələcək illərdə də davam edəcək. Bəs davamlılığı haqqında başqa nə deyə bilərsən? Yəni, dəyişikliklər ola bilərmi? Ya da başqa bir şey? Bilirsiniz, bəzi proseslər var ki, onların biz desək ki, dəyişim olmayacaq, ancaq zaman dəyişdirə biləcək. Əsas odur ki, biz bu ilki yaratdıq və Odlar Yurdu olaraq bunun davamını etməyi əlbəttə ki, düşünürük. Təbii ki, mən öncə də qeyd etdim, daha geniş arenada, daha geniş təqdimatda və daha geniş formada. Yəni ki, olmasın. Uğurlar arzu edirik və yəni, əminik ki, bu yəni, gələcək illərdə daha böyük marağa və daha çox insan xəbər tutacaq bu mükafatlandırmadan və sözsüz daha çox insanın müraciəti olacaq. İnşallah. Bəs Məhər, biz bayaqlarım Rəhmanla rejissorluqdan danışdıq və rejissorluğun bir incəsənət növü kimi rəssamlıq da incəsənət təbii ki. Və səndə necə buna maraq yarandı? Rəssamlığa mən də elə özümü tanıyandan başlayırdım çizgi film qəhrəmanları çəkməyə və valideynlərim mən də bu xüsusi qabiliyyəti gördüklərinə görə məni rəssamlıq məktəbində oxumağımı, yəni onlardan istədim. Onlar da mənim bu istəyimlə razılaşdılar. Və elə orta məktəbdə oxuyarkən rəssamlıq məktəbində oxudum. Sonra orta məktəb bitirəndən sonra yenə ailə təhsilimi rəssamlıq üzrə davam etdirməyə qərar aldım. Və durmadan mən yəni rəsimlər çəkirəm. Nə qədər məsələn uğur əldə etsəm də dayanmıram. Məsələn elə bir insanlar var ki, hansısa bir uğur əldə etdikdən sonra hansı fəaliyyətini biraz azaldırlar. Az məşğuluma başladılar. Mən məsələn 2013-cü ildə Azərbaycan Rəssamlar İttifaqının üzvü seçildim gənc olmağıma baxmayaraq və yenə də fəaliyyətimi davam etdirməyə başladım. Fərdi sərgimi, növbəti fərdi sərgimi keçirdim. Ondan sonra indi hal-hazırda İtaliyanın Milan şəhərində Nizami Gəncəvin 870 illik yubileyinlə bağlı orada fərdi sərgimin keçirməsi ilə bağlı dəvət almışam. Hal-hazırda öz fərdi sərgimi 15 apreldə keçirdəndən sonra, yəni 15 apreldə keçirdəcəm bu sərgimi, Bakı şəhərində keçiriləcək elə fürsətdən istifadə edib hər kəsi dəvət etmək istəyirəm ki, Nizami Gəncəvi yaradıcılığınla rəsm əsərlərində tanış olsunlar və yenilik onlar üçün olmaq üçün rəsm əsərlərini şüşə üzərində görsünlər, vitraj üslubunda görsünlər. Yəni Azərbaycan sənətində bu sənətlə məşğul olan insanlara çox az rast gəlinir və hər kəsi dəvət edirəm və aprel ayında öz fərdi sərgimi keçirdəndən sonra ardısa may, iyun ayında planlaşdırıram ki, bu sərgini yəni İtaliyanın Milan şəhərində keçirdim. Yəni dəvət aldım. Çox gözəl. Sən qeyd elədin ki, sərgilərin yaxında olacaq aprel ayında. Biz mütləq ora gələcəyik, təbii ki. Xüsusilə də orada Nizami Gəncəvin, yəni onun bağlantı varsa 100% biz orada olacaq. Bəli, sərgi yəni ən yüksək formada, şəkildə keçiriləcəkdir.
Muzey Mərkəzinin sərgi salonunda keçiriləcəkdir. Bu da ən böyük Azərbaycanımızın muzeylərindən biridir ki, yəni sərginin orada keçirilməsinə razılıq almışam. Qısa bir aradan sonra müzakirəmizə davam edəcək. Gənclər, sizə orada mükafatı təqdim edəndə, mükafatı aldınız belə, nə hisslər keçirdiniz əlinizdə olan mükafat? Mən bir səmimi söz deyim. Mən təqdimat olmamışdan əvvəl, mənim yerim çatmırdı da. Mən yanımda olan şəxsə dedim ki, o kuboku əlimdən salıb qıracaq. Çünki o qədər həyəcanlı idim ki, dedim bir dənə o kuboku sağ salamat gətirim, başqa şey istəmirəm. O da getdim. Yəni elə alındı ki, çox sərbəst, yəni düz həyəcan var idi, çünki böyük bir tədbir idi. Həyəcan var idi, amma yenə də... Sağ salamat çatdırdım. Sağ salamat kuboku çatdırdım. Ümumiyyətlə, mükafatlandırmamışdan əvvəl, yəni mükafatlandırma müddətində sizin orada yuxarıda videonuz, yəni özünüz təşəkkür videonuz gedirdi. Yəni, bu sözsüz ki, siz ondan əvvəl çəkmişdiniz onu. Bəli, yəni, ona görə həyəcan az olmalı. O mükafatlanmanın, bütün mükafatlanacaq insanların videosunu mən çəkmişdim. O əvvəlcədən hazırlanmış bir iş idi. Bir elə adam var idi, lap bir gün qalmış çəkdik, elə məhəri bir gün qalmış çəkmişdik. Amma elə adam var idi ki, lap əvvəldən çəkdik. Amma təqdimat gününə çatdırdıq. O da ki, məncə maraqlı alınmışdı. Təbii ki, maraqlı idi. Yəni, aşağıda mükafatlar təqdim olunur. Yuxarıdan səmin şəxsin videosu gedirdi. Həqiqətən yəni, maraqlı bir aura qatırdı. Və orada məhər ilə bir əl işi nümayiş etdirdi. Həqiqətən çox maraqlandı. Yəni, bir anda böyük bir portret əmələ gəldi. Çox gözəl idi. Ulu öndərimizin portretini çəkdin. Əslə, çəkdin demək olmaz. Yəni, nə isə... Kreyzər bir şey. Bəli, yəni orada çəkmə texnologiyası mənim yəni rəssamlıqda ixtisasım baxmayaraq Şuşa üzərində şəkillər çəkirəm. Mən rəssamlıqda qrafiski dizayner ixtisası üzrə oxuyuram və çəkdiyim portretdə o ixtisas rəssamlığın o ixtisas növünə aid idi, yəni o növünə, janrına aid idi. Və mən də gənclər gününün ilk olaraq biz ki, yəni bu Azərbaycan və ətrafı dövlətlərdə ilk olaraq Azərbaycanda gənclər günü ümumillidir, Cənab Heydər Əliyev tərəfindən təyin olmuşdur və mən özümə borc bildim ki, onun orada canlı olaraq portretini qrafika üslubunda, yəni Azərbaycanda bu üslubda hələ ki, bu cür hələ çəkənlər olmamışdı. İlkini istədim ki, elə mən çəkim. Orada yəni kleylərdən istifadə etdim, yəni birbaşa portretini kleydən çəkdim və üzərinə gördüyünüz kimi zərlərdən səptim, portret alındı. Yəni, mən xatırlayıram ki, belə yanımdakı, yanında əlişən bir xanıma çöndüm, nə isə dedim və başımı qaldırdım ki, orada böyük bir portret var. O şəkil çəkilmə prosesi haradasa 5 dəqiqə ərzində ərsəyə gəlir. Düzdür, açıq deyəcəm, 2 günə hazırlaşmışdım. Yenə də portreti əgər çəkmək qara parça üzərində və kleylə, yəni çox riskli və çətindir. 2 gün çox az vaxt olsa da mən yəni onu bacardım. Bu qısa müddət ərzində bacarmağının səbəbi yəqin ki, o olar ki, 2 gün ərzində ona hazırlaşdınsa, yəni əzbərlədin artıq ki, bundan sonra bu gəlir, bu proses, proseduru öyrəndin. Portret əsas insan üz cizgilərini oxşadan portret əgər çəkdirsə, orada əsas bir insanın üzüdür, bir də gözləridir, əsas insanın portretdə seçən oxşadan. Bir də əsas üz quruluşunun formaları, cizgiləri, əsas o 1-2 cizgi əgər çəkildisə, artıq demək olar ki, portret hazırdır. Ümumiyyətlə, bu çox qeyri-adi sənətdir. Mən televiziyada görəndə yuxarıdan kamerayla göstərirlər və tez bir zamanda əllər işləyir və tez bir zamanda kreativ bir əsər ortaya çıxır. Maraqlı və qeyri-adi əsər sənətdir əslində. Düzdür. Yəni... Yəni, rəssamlığın janrlar, profillər çoxdur. Məsələn, elə bir hallar olur ki, elə məsələn, rəssamlar var ki, məsələn, Ayvazovski ancaq dəniz çəkibdir. Gördüyünüz kimi onun əsərləri ancaq dənizdir. Marinist adlanırdı. Məsələn, görürsünüz, onun rəsimlərində portretə rast gəlmir. Bu, yəni, fikir istərdim ki, yəni, bizdə də, digər gənclər də yəni, anlasınlar ki, hər bir rəssam hər bir şeyi çəkə bilməz. Bu, mümkün deyil. Hər rəssamlığın da növü, janrı, növləri var. Növlər janrlara bölünür, janrlar da yenə də özlüyündə yenə də növlərə bölünür. Ümumiyyətlə, bu sənət qeyri-adi sənətdir dedik və bu sənəti gənclər arasında sən bir peşəkar olaraq gələcəkdə yaymaq fikrindəsən? Çünki bəzi gənclərimiz, rəssam gənclərimiz... Mənim iş fəaliyyətim bundan ibarətdir. Özüm elə Gənclər Mərkəzinin birində rəsim müəllim kimi fəaliyyət göstərəm. 80-dən çox tələbəm var.
Və mən də rəssamlığın bir neçə profilini bildiyimə görə onları seçirəm. Əgər hər biri 3 üzərində görəm qabiliyyəti varsa, onu 3 üzərində rəssam kimi yetişdirəm. Yox, qrafika üslubuna varsa, qrafika üslubunda yetişdirəm. Rəngkarlıq, batika, ümumiyyətlə çoxdur rəssamlığın növləri. Düzdür, rəssamlığın növləri çoxdur və biz çox rəssam görürük ki, yəni gündəlik olaraq gördüyümüz rəsimləri çəkir. Amma sənətin sırf qeyri-adi olduğu üçün, yəni istərdik ki, bu sahədə gənclərimiz çoxalsın. Belə rəsmə çəkənlər çox az. Düzdür, mən sizin fikrinizdən çox razıyam. Əgər bir rəssam, yəni belə baxanda elə hər şey rəssamın üzərində qurulubdur çox işlərdə. Məsələn, parçalar, indi məsələn, müxtəlif naxışlı parçalar varsa, indi onu xüsusi istehsal edən maşınlar varsa, amma o dövrdə elə bir texnologiya olmadığına görə o naxışlı parçalar hamısını rəssamlar işləyirdilər. İlk qavları, istifadə etdiyimiz məişət əşyalarını sənətkar tipli rəssamlar istifadə edirlər. O da rəssamlığın dekorativ tətbiqi sənət növü adlanır. Ondan sonra parça üzərində naxış məsələn pərdələrdir, stol örtülərdir. Bunların yəni hamısı rəssamların əlindən çıxandı işlərdir belə. Çox gözəl, yəni maraqlı məlumatlar dəqiqətən də. Sən ümumiyyətlə tələbələrinin içərisində hardasa da özünü oxşatdığın kimsə var, yəni özün qədər, ən az özün qədər istedadlı hiss etdiyin və digərlərindən fərqləndirdiyin tələbən var? Düzdür, var elə tələbələrim var. Çünki hər bir insanın içərisində, mən bunu belə də qəbul edirəm, hər bir insanın içərisində bir istedad yatır. Və onu oyatmaq da çox çətin bir işdir. Sadəcə onu tapıb yönləndirmək lazımdır. Məndə bir şeyi öyrədəndə ona düzgün istiqamətləndirmək lazımdır. Məndə də yəni düzgün istiqamətləndirdiyimə görə bütün tələbələrim seçilir. Onları dərsə götürəndə də, yəni dərs deyəndə də onları seçirəm, xüsusi istedadlarını yoxlayıram və ondan sonra başlayırlar mənimlə birgə fəaliyyət göstərməyə, onlarla da bir sərgiyə hazırlaşıram. İnşallah onların da sərgilərini keçirməyi planlaşdırıram. İnşallah, ümumiyyət təqdirə layiq haldır ki, sənin sənətini öyrənməkdə olan o bir kütlə var, bir 60-80 nəfərli bir heyət var ki, gələcəkdə təbii ki, növbəti illərdə biz onların maraqlı sənəki məsələlərini görəcəyik. Ümumiyyətlə, bu mükafata müraciət eləməmişdən qabaq, ümumiyyətlə, hər mükafat mı, hər hansı bir təlim mi, xaricdə məsəl üçün mən təlimə müraciət eləməmişdən öncə, müraciət formasında belə bir bölmə olur ki, sizin bu mükafatdan, bu layihədən, bu təlimdən gözləntiləriniz nədir və bu təlim, bu mükafat sizə nə verəcək? Mən qariblərimizdən soruşmaq istəyirəm, bu mükafat sizə nə verdi? Yəni, gələcəkdə beyninizdə belə bir strategiya formalaşıbmı ki, gələcəkdə sırf bu mükafatın uzbatından mən bu işləri görəcəm? Mükafat mənə həm uğur verdi, həm həvəs verdi öz işimdə. İndən sonra da bu işin dalından gedir və daha çox nailiyyətləri qazanmağa əldə eləyəcəm. İnşallah, bəs məhərim səndə. Mən də çox sevindim, yəni fəaliyyətim qiymətləndirildiyi üçün çox sevindim. Yəni, yaradıcı insanlar elə bir xüsusiyyət vardır ki, onlarda, əgər onların işləri, sənəti qiymətləndirilirsə, onlar daha da fəallaşırlar, daha da nələrsə nümayiş etmək istəyirlər. Mən də yəni açıq olaraq deyəcəm ki, bu mənim üçün çox sevindirici bir hal oldu və qarşıma indidən məqsəd qoymuşam ki, növbəti 2014-cü ilin sonunda, yəni 2015-in əvvəlində həmin mükafatı bir də əldə etmək üçün yeni fəaliyyətlər əldə etməyə çalışacağam ki, mükafatı bir də əldə edim. Aha, çox yaxşıdır. Ümumiyyətlə, bir insan hər hansı bir mükafatı, hər hansı bir ona veriləcək, xəbər olanda ki, nəyəsə, hansısa bir mükafatı əldə edəcək, bu aslında yaxşı deyil. Çünki özünü bir növ ona layiq görürsən. Amma biləndə ki, onun üçün çalışmaq lazımdır, onu əldə eləmək üçün hansısa bir işlər görməlisən, bu təqdirə layiqdir. Əminə, bəs gənclərin, qaliblərin fikirlərini öyrəndik. Sizin bir təşkilat olaraq bu layihəni keçirməklə hansı avantaj yaratdı sizdə bu layihə? Ümumiyyətlə, gəlin belə deyək. Mən daha öncə sizə qeyd etdim ki, Gəncədə digər sahədə olan, lakin gənclər tərəfindən kifayət qədər tanınmayan gənclər var idi. Biz o gəncləri cəmiyyətə təqdim etdik. Bu əsas. İkinci əsas əldə etdiyimiz nailiyyət hər bir gənc gördü ki, artıq, misal üçün, Şəfiqə xanım kimi bu mükafatdan çox gənc xəbəri tutan gənclər olacaq. Və onlar baxacaq bu görüntülərə, baxacaqlar ki, burada bir rəssam, burada bir həkim, burada bir fotoqraf, burada bir İKT sahəsində olan, burada bir rejissor və düşünəcək ki, niyə də ki, mən yox. Və o gənclərdə artıq bir belə deyək də
Bütün uğurların əsasında bir məqsəd təşkil edir. Əgər məqsədin olmasa uğurun heç vaxt olmayacaq. Təbii. Və təbii ki, bu gənclər bu mükafat üçün məqsəd qoymuyublar. Amma öz məqsədləri uğrunda getdilər. İrəlilədilər, öz üzərlərində işlədilər. Və sonunda həqiqətən gördülər ki, bunların etdikləri sadəcə öz sahələrində deyil, digər belə deyək, qurumlar tərəfindən də diqqət mərkəzindədir. Və artıq mən əminəm ki, bu onların hər birinin yaradıcılığında bir motivasiyadır. Ümumiyyətlə, mən özümdən bir misal çəkəcəm. Birinci kursda təhsil alanda çox böyük bir, necə deyək də, birinci kurs insanın ilk özünün təsdiqidir, ilk dəfə özünü doğrultduğu vaxtdır. Birinci kursdan çox aktiv idim və həmişə düşünürdüm ki, mən birinci kursda gələndə gənclər var idi. Bizim TGT-nin həmkarlarının otağa girəndə sertifikatlar var idi divardan, şəkillər var idi, fəxri fərmanlar var idi, institutun fəal işlərində iştirak etdiyi üçün və hər dəfə düşünürdüm ki, bəs məndə nə vaxt olacaq? Təbii ki, yəni, birinci kursun axırında mən artıq o fəxri fərmanı aldım. O çox, bilirsiniz, insanda necə bir hissdir? Mən bu mükafatı aldım, artıq bir addım öndəyəm və artıq qarşında yeni bir zirvə açılır. Mən artıq bu mükafat. Mən institut daxilində fəxri fərman aldıqdan sonra mən düşündüm ki, yox, mən artıq şəhər səviyyəli bir fəxri fərman almalıyam. Və artıq mən ikinci bir mükafatımı aldım. İndən sonraki mükafatlar hələ qarşıma məqsəd qoymamışam. İnşallah indən sonrakılar da olacaq. Və ümumiyyətlə, mükafat dedikdə bilirsiniz, o kubokdur, təbii ki, digər qiymətli hədiyələr də oldu. Ancaq orada mükafatın verilməsinin insana verdiyi motivasiya, əmin olun, yaradıcılıqda çox yüksəkdir. Rejissordur, rəssamdır, bunlar qeyd etdiyi incəsənət sahəsi kimi və ələxsusda, sadəcə belə deyək də texnika üzərindən deyil, həm də insanın psixologiyası, ruhunun işlətməli olduğu bir sənət sahəsidir. Və düşünəndə ki, onlar nə vaxtsa öz işlərində yorulsalar ki, bəs artıq bir şey, nə qədər sevsən də artıq bir yerdə yorulursan. Və artıq nə qədər düşünürlər ki, ay bu qədər iş edirəm nəticə, sadəcə yorulacaq. Məsəl üçün müəyyən problemlər onu sıxır. Ancaq o öz uğurlarına baxanda eləməz. Fəla gənc kubokuna baxanda deyəcək ki, yox, nə isə etmək lazımdır. Həqiqətən, yəni, adi bir kubok, adi bir, belə deyək də, sertifikat insana çox böyük motivasiya verir. Və düşünürəm ki, bu həqiqətən, yəni düşünürəm ki, bu reallıqdır. İnşallah növbəti illərdə bunun hər birimiz şahidi olacaq. Sadəcə mükafat oldu, keçmədi. Bunun çox böyük təsiri olacaq. Çox böyük müsbət təsiri olacaq, inşallah. Təbii ki, inşallah. Biz burada fəal gənc mükafatından danışırıq, amma qeyd etmək lazımdır ki, dünyada dünya şöhrətli mükafatlar var. Nobel sülh mükafatı, Oscar mükafatı və bu mükafatlar haqqında mən süjet hazırlamışam. Elə istərdim elə verilişin bu məqamında həmin süjeti izləyək. Yaşadığımız dünyanın yazılmayan qanunlarından biri də hər bir insanın əziz çəkdiyi, zəhməti olduğu hər bir işdən bəhrə götürməsini istəməsi, işlədiyi müddətdə motivə olmaq, daha böyük xaruqələr yaratmaq istəyi ilə daima mükafatlanmaq, qeyd edilmək istəməsidir. Dünyada müxtəlif sahələri əhatə edən fərqli mükafatlar mövcuddur. Onların ən məşhurları haqqında daha çox öyrənək. Əsası Alfred Nobel tərəfindən qoyulan dəyərli təhqiqatlar, elmi araşdırmalar, ixtiralar, mədəniyyət və cəmiyyətin inkişafına edilən zəngin töhfəyə görə verilən məşhur Nobel mükafatı. Adı çəkilən mükafatın yaranması əslində Alfred Bernard'ın vəsiyyəti sayəsində reallaşır. Belə ki, dahi mühəndis kimyacı ölümündən bir il əvvəl öz fondunun sərmayəsi ilə bu cür təltifnamə yaradılması barədə tapşırıq verir. Vəsiyyətdə qeyd edildiyinə görə, mükafat fizika, tibb və fiziyologiya, ədəbiyyat, sülh və nəhayət vəsiyyətdən kənar yaradılan iqtisadiyyat sahələri üzrə təqdim olunmalı idi. Nobel tarixində mükafata layiq görülən ən gənc laureat Lawrence Bragg-dır. O zaman Lawrence-in cəmi 25 yaşı vardı.
Bunun əksinə olaraq dünyanın ən yaşlı Nobelçisi Leonid Hurwitz-dir. 90 yaşlı Leonid 2007-ci ildə İqtisadi Elmlər üzrə mükafata layiq görülüb. Azərbaycandan fizika-riyaziyyat elmləri namizədidir. Alim Bəxtiyar Sirazov da Nobel ilə təltif olunanlar sırasındadır. 17 ildir ki, Beynəlxalq Atom Agentliyində Azərbaycanı təmsil edən alim hələlik orada çalışan yeganə həmvətənimizdir. Növbəti söz asacağı mükafat isə Grammy-dir. 1958-ci il 14 mart tarixində ABŞ Səsyazma Şirkətləri Assosiasiyası tərəfindən təsis olunan musiqi mükafatı 2012-ci ilə dək 108 kateqoriya və 30 fərqli musiqi tərzini əhatə etsə də, həmin il edilən dəyişiklikdən sonra 28 kateqoriyada verilir. Mükafatın adı gramofon aparatının adının qısaltma formasındadır və nəhayət kinematografiya incilərinin qiymətləndirildiyi dünya şöhrətli Oscar mükafatı. Oscar ilk dəfə 16 may 1929-cu ildə Hollywoodun Roosevelt otelində təqdim olunsa da, hazırki görünüşdə ilk dəfə 1939-cu ildən verilməyə başlanıb. Mükafatın Oscar adlandırılmasını Akademiyanın kitabxanacısı, sonralar isə direktoru olan Margaret Herrick ilə əlaqələndirirlər. O fiquru ilk dəfə gördükdə deyir, bu fiqur mənə necə də daim Oscarı xatırladır. Hər il təqdim etmə mərasimi ilə ABŞ dövlətinə 700 milyon dollar gəlir gətirən mükafata ən çox layiq görülən filmlər Həvva barədə hər şey və Titanikdir. Hər ikisi 14 dəfə bu ada layiq görülüb. Ən məşhur mükafatlar haqqında daha geniş öyrəndik. Atalar yaxşı deyib, əvvəl zəhmət çəkən sonra rahat olar. Rahatlığın meyarı isə biz gənclər üçün əlbəttə ki, əldə etdiyimiz mükafatlardır. Sizin hazırladığı sujeti izlədik. Mən bayaqdan da Əminəyə bir sual vermək istəyirəm. Amma bugün digər buraxılışlarımızdan fərqli olaraq mənim partnerim Hüseyin daha çox danışır. Və mən həqiqətən belə təəccüb içində prosesi izləyirəm. Ona görə də sualımı verməyə imkan tapa bilmədim. İndi Əminədən soruşmaq istəyirəm. Deməli, Əminə, sən... Yəni təşkilatçıların komandasındaydın və yəni bu məndə çox tez-tez olur. Ona görə səndən bu halı, yəni hazırda cavabını istəyirəm. Deməli, CV-ləri qəbul edirsiniz və ümumiyyətlə müraciət edən gənclərə aparırsınız. Proses, yəni bu prosesdən sonra ya da mükafatlandırma zamanı heç oldu, yəni ki, içində heyfsəndin, kaş məndə müraciət edərdim. Mən də o 15 mükafat alan gəncdən biri olardım. Yəni içində heç heyfsəndin. Heyfsiləmədim, çünki mən də müraciət etmişdim. Ələ xüsusda ki, mənim sevim ki, daha doğrusu yanlışlıq mı deyim, qarşılıq mı deyim, iki qurum tərəfindən getdi. Həm Yeni Azərbaycan Partiyası tərəfindən getdi, həm institutumuz üzərindən getdi. Amma yani, hələ ki, mən böyüməliyəm, hələ ki, işlər görməliyəm, məni seçmədilər. Yəni, heyfsilənmə, təəssüflənmə heç. Yox, növbət 2014-də, hə, bu da mənim məqsədim olsun, 2014-də mən olacağım. Sən heç heyfsilənmə, gələcək mükafatlandırmada biz bir yerdə göndərərsin bizi. Mənim də xoşuma gəldi o proses. Yəni, baxırsan, izləyirsən, hər kəs mükafat alır, nə bilim, arxada video gedir. Həqiqətən çox maraqlı görsənirdim. Mən də bir anlıq belə, haradasa da, yəni, içimdə paxıllıq hissi oyandı, mən də orada olardım kəşdi. Amma biz olanda... Biz onda daha maraqlı olacaq Şəfiqə, heç təəssüflənmə. Bəncə heyfsilənməyə dəyməz, çünki əminə sən əgər belə bir mükafatı təsisçilərdən birisənsə və bu cürə ilkə imza atdınızsa, bunun özü bir mükafatdır sənin üçün. Çünki bu cür təşkilatçılıq, bu cür nəyisə təşkil eləmək, ümumilə. Yüksək təşkilatçılığın olması üçün, belə deyək də, siz özünüz də kifayət qədər QHT-lərdə olmuş gənclərsiniz hər biriniz. Heç vaxt təşkilatçı işi, yəni dörd dördlük olmayıb. Yəni, sırf hə, çox əla super deyilib, keçilməyib. Yəni, mütləq nələrsə, bəyənməyənlər tapılıb, nəsə söz deyənlər tapılıb. Amma yüksək səviyyədə bir təşkilatçı olmaq üçün, yəni təşkilatçılığın olması üçün
bir növbədə hər bir şərtə keçirməyə bir dəstək lazımdır. Və məncə bizim bu səviyyədə təşkilatçılığı ortaya qoymağımızın əsas dəstəyi məhz Gəncə şəhər icra hakimiyyəti tərəfindən gəldi. Çox gözəl mənim bir sualım da olacaq sənə mükafatlandırma haqqında. Sizin öz qeydinizdə, yəni Odlar Yurdundan mükafat alanlar oldu. Məsələ Kəmran Məmmədov səhvətməmsə o. Və digər iştirakçılar oldu mu? Bəli, amma onlar belə deyək də, sırf Odlar Yurdundan ərizə CV verməmişdilər. Məsəl üçün Kəmran Məmmədov özü kifayət qədər bizdə Odlar Yurdu Gənclər İctimai Birliyində Beynəlxalq Əlaqələr Departamentində çalışır. Ancaq Kəmran Azərbaycan üzrə, Azərbaycandan olan ilk beynəlxalq təlimçidir. Söhbətimiz qısa bir aradan sonra davam edəcək. Aktiv gənclər hər zaman digər gənclərə ümumiyyətlə yəni passiv və ya nə bilim çox şey maraq göstərməyən gənclərə nümunə olmalıdır. Çünki könüllü olaraq bu qədər işləri görmək həqiqətən də çox çətindir, hövsələ istəyən bir prosesdir. Şəfqə bayaqlar əminə danışanda qeyd elədi ki, mən qısqandım, mən istəyərdim ki, biz orada qarib olardıq. Zarafat eləyirdim. Bilirəm, orada... Sözün üzrünü zarafat eləyirdim. Əminə bir təşkilatçı olaraq mən bayaq sözümü dedim ki, yəni, dəyməz, hepsilənməyə dəyməz. Və əgər sən bu təşkil edirsənsə bu mükafatı, bu tədbiri və bunun uğuru sənin uğrunda əslində. Mən rejissorğa gətmək istəyirəm söhbəti. Rejissor da təbii ki, planlandırdığı, yəni yaratdığı bir filmdəmi, bir klipdə onun obrazının gözəl yaratması təbii ki, rejissorun uğurudur. Rejissor deməməlidir ki, kaş o obrazın yerində mən olardım. Da qısqanmamalıdır ki, elə deyim, yəqin ki, Rəhmə məndən yaxşı bilir bu. Əlbəttə elədir. Əgər bir insan bu işin təhsilçisidirsə, bu o işdə iştirak eləyənləri heç vaxt qısqanmamalıdır. Çünki ən birinci uğur onun özüdür. Təşkilatçılıq da onun kimi. Yəni, bu insanlar bu mükafatlanmanı təşkil ediblərsə, deməli, ilk uğuru onlar qazandılar və bu uğuru onlar qazanmaqla bərabər bu bəzi insanlara hədiyə etdilər bu uğuru, belə deyərdim mən. Sən Bəxlam Rəhman, öz fəaliyyətindən danışdın ki, necə oldu bu klip rejissorluğuna gəldin? Ümumiyyətlə, rejissor olmaq üçün əsas yəni, faktorlar hansılardır? Özü rejissor olmaq istəyir. Yəni, bayaq da qeyd etdi ki, ən böyük yarısı film rejissor olmaqdır. Ona görə sizi burada görmüşkən deyir, fürsətdən istifadə suallarımın cavabını öyrənim. Rejissor olmaq üçün bəzi pillələr var, onları kesmək lazımdır. Ən azından çəkiliş kadr ardıcılığını bilmək lazımdır. Çəkiliş texnikasından istifadəni bilmək lazımdır. Sonra onun montaja, istehsala gəldiyini əvvəlcədən görmək lazımdır. Çünki çəkilən kadrın montajda istehsal olunmasını asanlaşdırmaq üçün rejissor onu görməlidir ki, sonra montajda o problem yaranmasın. Sonra öz ideyalarını verməyi bacarmalıdır. Və tamaşaçıya qurduğu senaridən tamaşaçına çatdırmalıdır ki, burada nə demək istəyir. Bəzən, ümumiyyətcə, kliplərdə sinxron getmir, danışıq. O senarini elə çatdırmaq lazımdır ki, tamaşaçı bilsin ki, bu senaridə nədən söhbət gedir. Kinoda çatdırma olur təbii ki, sənlə mən dialog şəklində danışırıq və fikrimiz açıq aydın hamıya çatır. Amma klipdə problemlər olmamalıdır ki, yəni elə eləməlisən ki, senari tamaşaçıya baxılan halda, yəni lap musiqin səsi kəsilsə də, o kadrda nə demək istədiyini çatdıra biləsən. Yeri gəlsə rejissor obrazı yaradan aktyorun yaxud da aktrisanın yerində də oynamalı, bacarmalıdır. O qədər o sahələri bilməlidir. Məsələn, mən bəzi filmlərin kadr arxası, yəni background-a baxmışam, orada neçə dublə çəkilir, təsəvvürünüzə gətirin, adi bir qısa 10 saniyəli bir neçə dublə çəkilir və orada görürəm, rejissor keçir, həmin göstərir obrazı necə yaratmaq lazımdır. Ümumiyyətlə, aktyor bəzən olur ki, istəyir ki, canı qutarsın, amma rejissor təbii ki, buna imkan verməməlidir. Çünki bir nömrəli məsuliyyət daşıyan rejissordur. Çünki rejissor bir növ çəkilən nəyinsə istehsalla olacaq materialın direktorudur. Məsuliyyəti o daşıyır. Əgər o çəkilən vaxtı aktyor, belə lor dildə desək, işini məsuliyyətsiz də yanaşa bilər. Amma sonra
qınaq hamısı rejissora çatır. Aktyora deyilmir ki, bu niyə belədir. Geri gəlsə, tamaşaçı baxır və qınaya bilər ki, bu aktyor olmazdı, başqasını çəkərdin. Yəni, məcbur deyil ki, imindi bu aktyoru çəksən. Ona görə də rejissor çalışmalıdır ki, ilk verdiyi kadrda profesional zəhdən olsun ki, sonra da o işə irad tutulmasın. Mən Rəhman bəyin işini bir balaca daha yaxşı anlayıram. Çünki rejissorlar həm çox diqqətli olmalıdır, həm də rejissor maksimum dərəcədə səbirli olmalıdır, çünki çox əzəbləşirlər. Bəzi kinolar olur ki, yəni çəkilişində olur ki, 3 kadr çəkirlər, məsəl üçün, 4-cü kadr yağışlı bir yer, yağışlı yerdə olmamalıdır və solda olmalıdır. Və birdən yağış yağır, məcburən gözləyirlər bunlar və yağış kəsənə qədər bunlar müxtəlif o səhnələrdə nəsə dəyişir. Məsəl üçün, o əşya olmalı idi, indi yoxdur və orada pozumuz yaranır ki, bəxtlarım yox idi, indi var artıq. Elə hallar baş verir. Ümumiyyətcə, 25 kadr deyilən bir şey var. Biz 24-ünü görə bilirik, 25-ci kadrı görmürük. Heç o, beynə yazılan bir kadrdır. Bəzən 25-ci kadrdan istifadə edirlər, o şuura təsir edir. Amma biz gözlə görə bilmirik onu. Bəzən ondan da istifadə olunur. Siz dediyiniz kimi də bəzi filmlərdə də var ki, məşhur da, filmlərdə də var ki, o kadr ardıcılığında səhvliyi olur. Bəzi hallarda onu düzəltməyə çalışsalar da sonradan xeyri olmur. Vermir. Bayaq qeyd etdiniz ki, yəni film çəkmək, klip və ya başqa bir şey çəkməkdən daha asandır, çünki orada diyaloq olur. Və bizim də, yəni mənim şəxsən daha əvvəl sizin hazırladığınız klipləri izləmək fürsətim olub. Deməli, siz o klipi çəkərkən, yəni sözlərə baxırsınız və ümumiyyətlə necə canlandırırsınız səhnəni və başlayırsınız çəkiliş prosesinə? Hər şey mahnının istehsalından başlayır. Mahnı istehsal olunur, gəlir. Onun birinci ssenarisi yazılır, sözlərə uyğun. Bəzən elə mahnılar var ki, ona başqa ssenari üstündə işləmək olur. Çünki konkret söhbət nədən getdiyi tam bilinmir. Ümumiyyətcə, bəzən mahnıların əksəriyyəti indiki zamanda məlumdur ki, sevgidən olur. Ona sevgi ssenarisini istənilən formada yazmaq olur. Mahnının istehsalından sonra ssenari işlənilir, sonra kadrların çəkildiyi məkan seçilir, aktyorların iştirakı, aktyorlar seçilir və sonra işə başlanılır. Sevgi mövzusunda istənilən qədər ssenari yazmaq olar. Sonra vətənpərvərlik mövzusu var, sonra ümumiyyətlə bu dövrə uyğun mövzu çoxdur və o mövzulardan bəzilərindən çox az istifadə olunur. Amma hal-hazırda işlənilən ən çox mövzu sevgi və vətənpərvərlik mövzusudur. Əgər artıq musiqi bəstələnibsə, hər şey hazırdırsa və sizə artıq ifaçı hazır bir şəkildə öz ifasını göstərirsə, siz yəni burada nə kimi dəyişiklik eləyə bilərsiniz və necə canlandıra bilərsiniz yəni o klipi? Mən sizə bir söz deyim. Mən istehsalçıyam və mən deyilən bir işi icra edən bir şəxsəm. Mən o fikri dəyişə bilmərəm. Bir dəqiqə bəstəkarların özü olsun ki, ifa eləyən müğənni ondan sevgiyyat musiqi tələb eləyir. Və yaxud da deyir ki, mənim üçün falan mövzuda bir musiqi bəstələ. Ümumiyyətcə, biz gənclərin fikrini marifləndirərək formalaşdırmalıyıq. Mənim çəkdiyim kliplərin içərisində agresiya da var. Küləklər şəhəri adlı bir klip var, Bakı şəhərində çəkilib. Xəzər dənizinə əsr olmuş klip. Əsli xan. Bəli, Əsli xan klipidir. Biri sırf gənsliklə bağlı qrafiti işlərlə olandı. Biri də sevgiyə aiddir və o da gənclə çəkilib. Yəni, mən fikri dəyişə bilmirəm. İstehsalçı, mən işi icra eləyənəm və işi istəyən insanda öz ürəyindən gələn istədiyi budur və onu da edirəm. Sadəcə sizə müraciət edən insanların istəyini bir növi öz tərəfinizdən, yəni öz fantaziyanızda həyata keçirdirsiniz. Bugün gənclərin zəhmətlərinin qarşılığında əldə etdikləri Fəal Gənc 2014 mükafatından danışdıq. Daha böyük uğur və nailiyyətlər əldə etmək ümidi ilə bu həftə də sizinlə sağollaşırıq. Gələn həftə bizi izləməyi unutmayın. Hələlik!